Ha. Devam edirik inşallah qaldığımız yerdən. Ters funksiyaların qaldığımız yerdən. Fx bərabərdir. X kvadrat çıxsın 4x. Üstüne gəlinsin məsələn necə deyəlim? Nə bileyim 11 deyəlim. Özü tapın görə funksiyanın tersini tez. Tez tapın, tapın, tapın. Kök altına 7 çıx. Kök altına 7 üstüye 2. Yo, x üstüne 7 kök altında kök altında x üstüne 7 kök altında üstüne 2. Tersi bu değil. Necə edir inşallah? Bu 11'i X 2AB'dir, düz değil mi? 4, üstte gelinsin 7 kimi yazarız, düz değil mi? evet. Şimdi x açısı 4, x açısı 4. Amnesmenin kvadratı kimi yazılmalıdır. Çünkü var maç. Demeli olacak. Ya hatta biz bunu Y'den de yazabiliriz yani. Şimdi Y'den yazanda inşallah daha şey olur da. Y beraberdir. X minus 2'nin kvadratı. Üstte gelinsin 7'ye. Aydan anlıyorsan da düz değil mi? Bəli, Y minus 2'nin kvadratı üstte gelinsin 7'ye. Yerin değişende o şey ne olacak? Y minus 2'nin kvadratı beraberdir x minus 7'ye. Y minus 2 beraberdir kök altında x minus 7'ye. mənim. Y de beraberdir kök altında x minus 7 üstte gelinsin 2'ye. Aydın da mı? Orada mənim 4 ile 7 o neydi? 4'e 17'ye böldüm. 2'ye böldüm 11. Aha. O yani niye böldüm? Axı ben onu elə hissəyə ayırıram ki, orada elə rəqəm pay verirəm ki oraya. Orada ya A minus B'nin kvadratı əmələ gəlsin, ya da A plus B'nin kvadratı əmələ gəlsin. Aha, o nömrə gəlsin. Sırf ona əmələ getirmek için o şəkildə example'lar I'm going to explain for you. Başlayın Kemal. Tamam. Ben bir tane bakım görüm harada ne yadından çıkan funksiyalar düzdür. Bazı funksiyaların grafiklerin esas sürüştürmelerini dedim düz değil mi? Esas onları dedim. En akıncı bölümdür bu. Geçti. Çok mu gitmiyor? Geldik. Grafikler dedik. Düz değil mi? Grafikler dedik. Aha, fogları demedik. Şimdi onu diyerek. Fog mürekkep funksiyaları ile vaxtımızda da var. Fogları deyirik, domainler dedik, qiymətləndirmələri dedik. Bak görürsünüz, domainler dedik, qiymətləndirmələri dedik, yerine koymaları dedik. Bir tane foglar kaldı. İfsiyon. Ondan sonra ödev veririz. Sonra müzakirə edilsin, ne eksik kalarsa, inşallah sabahları onu izah edərik. Belə uşaqlar, bunu pozeyruq, dağlar oğlu. Composite of functions.
Aha, mürəkkəb funksiya diye bir anlayış var. Mürəkkəb funksiya nedir? Aslında daha sadə, daha lor dildə desək, mənim kardeşim, daha sadə, daha lor dildə desək, mürəkkəb funksiya funksiyaların birləşməsidir. Yerinə qoyması deməkdir. Funksiyaların birləşməsi, composition'da, composition sözü var ya, aslında komplekslik de oradan gəlib. Eşitirsiniz mi? Fx funksiyası verilir. 2x minus 5. Jx funksiyası verilir. 3x üstə gəlinsin 1. Deyir ki, bunların birləşməsidir. Birləşmə balaca çıxılı o hərfi ilə göstərilir. Eşitirsiniz mi? Fogx. Nə deməkdir bu? F yerine yazıram 2x minus 5. Birləşir. 3x üstə gəlinsin 1. Eşitirsiniz mi? Nə deməkdir bu uşaqlar? Bu o deməkdir ki, sağdakı ifadəni soldakında 2 vurulsun. 3x üstə gəlinsin 1-də. Çıxılsın 5-də yerinə qoyuram. İkincini, birincidə yerinə qoyuram. 6x 2 çıxılsın 5, çıxılsın 3 olur. Kim başa düşmədi? Sağdakı ifadəni daha sadə desək, soldakı ifadəni yerinə qoyacağım. Yo, ancaq gecələr olur şey sərzüzdə. Həmişə də nə? Həmişə. Yo, yo, no, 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 no. Verdiyin suala bizi kəsim. İndi uşaqlar siz zəhmət olmasa həmin özünüz bir dənə qofu tapın. Gördün? Tamamilə başqa bir şey. Qofu tapın tez. Nə? Qardaş, F-i J-də yerinə qoyasın da. Qayda var da. Başmadı Səlim. Fogg yazanda sağdakı. Get bala evizə, dur get dersin. Altik çıxan 4. Ne deyir o ne? İndi J funksiyası neydi uşaqlar? 3x üstə gəlinsin 1 idi, düzdür? Birləşəcək F ilə 2x minus 5 ilə. Düzdür mü uşaqlar? F J ilə birləşir. Yerinə qoyanda 3 vurulsun, Səlim. Aydan başa düşdü də yəqin ki. Bəli, mən başa düşürəm, elədim. 6x çıxsın nəyə? 14-ə. Aydındır mı? Məsələn, buna bir dənə də misal eləyəcəm. Məsələn, verilir ki, Fx bərabərdir, atıyorum, x minus 3, jx bərabər nəyə? 2x üstə gəlinsin 1-ə. Deyir, f mənfi 1, o, j, 5-i tapın. Mən izah edəcəm uşaqlar, ondan da bitirəcəm. Biz nə eləməmiz lazım uşaqlar? Əvvəlcə f mənfi 1-i görməmiz lazım. Düzdür mü? F mənfi 1 funksiyası nə olacaq uşaqlar? X üstə gəl 3 olacaq tərsdir, düzdür öyle. Deməli, bu nəyə bərabərdir? Bu bərabərdir. X üstə gəlinsin 3. Birləşəcək nəyə? J ilə. J də nədir? 2X üstə gəlinsin 1-dir. Bunu apar burada yerinə qoyanda olacağına 2X üstə gəl 1 üstə gəlinsin 3. Düzdür mü uşaqlar? 2X üstə gəl 1 üstə gəlinsin 3. Bu da olacaq nə? 2X üstə gəlinsin 4. Bərabərdir, bərabərdir. Sonra da yerinə nəyə qoyacağım? 5-i qoyacağım. 5 üçün 10. Üstə gəl 4. Elədi nə? 14. Dananan. Dikkat. Dikkat. İfadə hesablamalarında, ifadə yerinə qoymalarında istədiyiniz zaman bu şəkildə qaydalara nə edə bilərsiniz? Diqqət edə bilərsiniz. Amma bir ədəd yerinə qoyanda daha gözəl metod var imiş. Yəni bu metodu skopkaya alıram. Skopka nə deməkdir? Mötərəzi alıram. Baş J5. 5-i yerinə qoy burada. 5 kin 10, o deyilir nə? 11. Eşitdiniz mi? F mənfi 1, 11. F mənfi 1, 11 verilib də burada. Düzdür mü? 11-in üstü 3 gəlində elə də 14. Daha praktik yol var imiş. Necə? 5-i J-ni yerinə qoydum. J5 nə elədi? 11 elədi. J5 getdi sanki elə bir yerinə 11 gəldi. İndi F mənfi 1, 11 deyəndə isə nə elədim? Tapmışdım F-i 1, yerinə də nə qoydum. Bunlar ədə əlbəttə ki, yenə misallar eləyəcəz. İşdirsiniz mi? Burada dərsimiz bitir uşaqlar. Dərsimiz bitir və mən, nə donadı, birazdan bunu YouTube kanalımıza qoyub paylaşıram. Siz də ingiliscə dərsinə davam edə bilərsiniz. Sağ olun.